ölkəmizdə ildə bir və ya ancaq iki animasiya film çəkilir və bu çox azdır. 10 milyonluq xalq üçün bu çox azdır. Ümumiyyətlə, ilk animasiya filmləri 19-cu əsrin sonunda yaradılmışdır. Sonra Avropada, Rusiyada 20-ci əsrin əvvəlində. Azərbaycanda isə ilk bu animasiya eksperimentlər 30-cu illərdə edirdilər və o daha çox Moskvanın köməyi ilə. Çünki Moskvadan rəssamlar, animatorlar gəlirdilər, burada animasiya çəkirdilər və mənim fikrimcə onu ilk Azərbaycan animasiya filmləri saymaq olmaz. Birinci ona görə ki, o bədii animasiya deyildi, ona texniki animasiya deyilir. Hansı bir, məsəl üçün, Logbatan və ya Neft Simfoniyası adlı sənədli filmlər üçün animasiya əlavələr eləyirdi. Məsəl üçün, neft borusu necə işləyir, təyyarə necə uçur. Yəni, belə şeylər var idi. O bədii animasiya deyil. Sonra 35-ci ildə kinostudiyada animasiya çıx yaranmışdı və orada ilk Azərbaycan animasiya film çəkildirdi, amma rus rejissor tərəfindən, rejissorun adı Dikaryov idi. Filmin adı Abbasın Bədbəxtliyi idi və o film əsaslar olsun ki, itirilib və biz onu qiymətləndirə bilmirik, yəni o texniki və o bədii tərəfindən necə film idi. Əsaslar olsun ki, sonra o 40-cı illərində yeni bir film çəkmək istəyirdilər, amma bu 2-ci Dünya Müharibəsinə görə çəkilişlər dayandırılıb. Və faktiki, bu 30-cu illərdən sonra 60-cı illərə qədər boşluq var idi. Heç bir cizgi film animasiya çəkilmirdi. Və nəxayət, kinostudiyada 65-ci ildə Adil İskəndərov o vaxt direktor idi. O təklif elədi ki, gəlin bu multiplikasiya sehri bərpa eləyək. O vaxtı bir neçə bizim yerli rəssamlar gediblər Rusiyada, Kiyevdə və Sankt-Peterburqda oxuyublar və qayıdıblar və artıq ali təhsilli bir adamlar var idi. Onların arasında Ağanağı Axundov idi və o həmin multiplikasiya sehrinin direktoru olub, sonra qərar verdi ki, bəs gəlin o animasiya kursları təşkil edək və 66-cı ildən 68-ci ilə qədər bu kurslar davam edirdilər və faktiki bu Azərbaycan animasiyasını əsasları qoyublar. Və sonra bu kursdan sonra 69-cu ildə kinostudiyanın ilk filmi olan Cırtan çəkilib. Paralel olaraq Azərbaycan televiziyasında animasiya elə bir ki, bölməsi var idi. Və orada da paralel olaraq 65-ci ildən artıq animasiya filmləri çəkməyə başladılar. Rasim İsmailov, Vagif Beybutov bu adamlar başlayıblar və Vagif Beybutov elə orada qalmışdı və çoxluq məşhur kukla animasiya filmləri çəkmişdir. O, sizin dediyiniz başlanğıc filmi, Qara Leylak, Seyirli Nağıl və s. kukla filmlər çəkilmişdir. Yəni, Azərbaycanda həmişə bu iki studiya var idi. Televiziyada olan animasiya studiyası və kinostudiyada olan studiyası. İndi bu kinostudiyada çəkilən ilk Cırtandan danışmaq istəyirəm. Çünki o həm ilk idi və o həm də texnika cəhətdən çox maraqlıdır. Çünki o dövrdə bu modernistik üsluplar çox dəbdə idi. Və onlar, məsəl üçün, çox minimalistik Azərbaycan xalçalardan bəzi naxışları götürüblər və o naxışlardan personajları yaradıblar, onları hərəkət edirdilər. Yəni, hər şey o xalça üslubundadır. Elə indi bu filmə baxsaq, çox maraqlı və fərqli bir şeydir. Yəni, heç görünmür ki, bu film köhnədir və indi də o maraqlıdır. Çünki orada həm bu modern, necə deyim, yanaşma var, həm milli musiqi, tar, kemança, muğam da var orada. O çox maraqlıdır. Deməli, bizdə çox dəyərli kinoşunasımız var, Aydın Dadaşov. Hansı ki, 2 il bundan qabaq, 3 il bundan qabaq rəhmətə getmişdi. Onun kitablarında yazılır ki, bu kommunist sovet ideologiyası folklor dramaturgiyasına çox yaxın idi. Folklor nümunələrində, nağıllarda adəsən balaca adamlar, cırtan kimi, xalqdan çıxmış bir qəhrəmanlar, hansısa bir totalitar rejimlə vuruşurlar.
hansı bir pis adamlara karşı vuruşurlar ve bu bir növ Sovet ideologisine uygunydı ve ona göre onlar hemşi destekleyirdiler. Folklor filmleri, folklor animasyon filmleri destekleyirler ve ona göre bizde çok numuneler var. Yani Cırtdan Tutmuş. Bizim bu milli animasyon filmlerimiz daha çok folklora yakın olsa da yani edebiyat müellifler edebiyata da müracaat edirdiler. Mehmet Füzuli, sonra Nizami, Seyyid Azim Şirvani ve başka bizim yazıcılara müracaat edirdiler. Ama çok maraqlıdır ki, milli rejissorlar həm də xarici ədəbiyyata müraciət edirlər. Məsəl üçün, orada çox maraqlı bir film var, Xrizantem Yarpağı, hansı ki Yapon Haiku şeir əsasında çəkilmişdir. Və yaxud Fransanın Exupéry romanın əsasında çəkilən Mənim Balaca Şahzadəm filmim var. Və yaxud Polşanın Stanislav Lemin elmi fantastik filmlər var, Sakiteon Məcəraları və s. və s. Yəni, bu çox maraqlıdır ki, belə bir müəyyən bir tendensiya var idi həm Sovet dövründə, həm indi, yəni xarici ədəbiyyata müraciət etmək üçün. İndi çox maraqlı mövzuya toxunmaq istəyirəm. Deməli, milli animasiya filmlərimiz ancaq ədəbiyyat və folklor mövzusunda çəkilmirdi. Sovet dövründə və daha çox 90-cı illərində bəzi filmlər siyasi, dini və Qarabağ mövzusundaydı və o haqda mən danışmaq istərdim. Deməli, ilk öncə siyasi filmlər haqqında danışmaq istəyirdim. Bu mövzu haqqında ilk film ola bilsin ki, Horus adlı film idi, 73-cü ildə çəkilib və o film nədən bəhs edir? Deməli, bir dənə Horusdur, o tütək çalır və hamı da elə bir ki, bezirdi, o qədər tütək çalır, o qədər hamı bezir, şaxdır, hansı bir şax onun işidir. Deyir ki, bəs bu xoruzu gərək türməyə salın, ondan tütük alın ki, çalmasın. Və o sonra o tütək o şeydən, türmədən qaçır və yenə tütək çalır, şaxı tənqid edir, sonra bir dənə usyan eləyir və sonra şaxı elə bir ki, şaha qarşı usyan eləyir. Çox açıq bir siyasi mövzu idi, hansı ki, nəinki İran, yəni o dövrdəki olan İran rejimi tənqid edirdi. Ümumiyyətlə, hər hansı bir avtoritar rejimi tənqid edirdi. O çox maraqlıdır ki o Sovet dövründə o bütün çəkilən filmlər üç qrupa bölürdülər. Birinci qrup, ikinci, üçüncü. Və üçüncü qrup alan film ancaq Xəmin Respublikası da göstərə bilərdi. O üçüncü qrup ən pis sayılırdı, çünki o film heç yerə çıxa bilmirdi. Nəinki xaricəyə, hətta o başqa Sovet Respublikalara. Və bu film bu kateqoriya almışdır. Sonra ümumiyyətlə onun premyerası olmayıb, sonra bu film itirilib və heç kim bilmir, o film qalıb-qalmayıb. Müəllif özü, bu filmin müəllifi Məsud Panahi, hansı ki Tıq-tıq xanımı çəkib. Ümumiyyətlə sonra deyir ki, bəs bilmirəm film haradadır, itirilib. O, məncə çox xeyifdir, çünki bu film özü bir tarixdir. O dövrdəki siyasi durumu bir növ əks etdirən bir filmdir. Sonra dini mövzusunda bizdə filmlər daha çox 90-cı illərində çəkilirdi. Amma artıq 70-ci illərdə məşhur Türkü Həcə Gedir filmi var, hansı ki, açıq-aşıqkar dini tənqid edirdi. Amma 90-cı illərində xüsusilə bir nəfər müəllif rejissoru var idi, İlkin Xamiyaxundov, hansı ki, bu dini mövzulara meyli idi və hətta filmlərin əvvəllərində Bismillah sözü ilə başlayırdı. Yəni, titrlərdə Bismillah başlayır, sonra film başlayır. Maraqlı bir şey idi və sonra o hətta İslam hadisləri əsasında animasiya serialı çəkmək istəyirdi. Allah şükür, başası da müraciət elədi. O ideyanı bəyəndi, amma heç vaxt maliyyəşdirə bilmədi o ideyanı. Amma o müasir animasiyasında demək olar ki, dini mövzulardan elə bil ki, demək olar ki, əl çəkdilər artıq. Heç kim müraciət etmir dini mövzulara. Çox maraqlıdır ki, xaricdə də Qarabağ haqqında filmlər çəkirdilər, azərbaycanlılar və Məsud Panahi, hansı ki, Tıq-tıq xanımı çəkib, Horus filmini çəkib, sonra
Almanya'da Sükutun Pozulması filmi çəkir və o film Xocalı faciəsi haqqındaydı. Və o üslub baxımından çox maraqlı bir filmdir, çünki o uşaqlar tərəfindən çəkilmiş bəzi rəsmləri götürüb və o rəsmləri hərəkətə gətiribdən sonra. Bu həmin filminin maraqlı elə bir ki bədi xəllidir, amma düşünürəm ki indi müasir animasiyada çəkilən Qarabağ haqqında çəkilən filmlər olsun Cavanşir filmi, Qızıl filmi və bu Sükutun Pozulması filmi biraz bədi cəhətdən zəifdirlər. 1990-cı ildə Azan Film Kinostudiyası yaradılır və orada müəyyən dövr olur ki, hansı ki rejissorlara sərbəstlik verilir və onlar öz istədiyi mövzulara əsasında film çəkə bilirdilər. Və bir rejissor var, Şamil Nəcəfzadə, o hansı ki bir müddət Rusiyada yaşamışdır, darıxırdı. O istəyirdi ki, yəni o vətən həsrəti haqqında bir film çəksin və 40-cı illərində müraciət olundu, xaçan ki, Stalin çoxlu adamları sürgün edib. O filmdə o adamı sürgün edirlər, sonra orada öz vətəni yada salır, darıxır, sonra orada başqa tarixi hadisələr təqdim olunur, 20 yanvar faciəsi. Amma bu hamısı daha çox özəl və şəxsi subyektiv baxış kimi bir şeydir. Ona görə nədənsə bu film çox özəl və gözəl alındı və o film sonra Oberhausen, Clermont-Ferrand Fransada və yaxud Ukraynada Krok festivalında, başqa festivallarında iştirak etdi, mükafat alıb və hətta Fransa televiziyasında satılıb. Sonra bu Fransa televiziyası 50 ölkələrə bu film satılıb. Bu, indiyə qədər bəlkə də Azərbaycan animasiya kinosunun ən uğurlu festival filmi sayıla bilər, bu İtihaf filmi. Və mən istərdim ki, bu cür filmlər, hansı ki, öz şəxsi baxışı, yəni personal hekayələri danışan filmlər daha çox olsun. İndi əsas problem odur ki, bizdə animasiya üzrə ali təhsil yoxdur ölkəmizdə. Baxmayaraq ki, qonşu ölkələrində, Avropada bu ali təhsil çoxdan var, bizdə hələ ki yoxdur və o təbii ki, o kadr çatışmazlığa gəlib çıxardır və bizdə yaxşı mütəxəssislər yoxdur nəticədə. Sonra animasiya kinosunun maliyyələşdirilməsi üçün yəni strukturlar yoxdur. Yəni bir sistem yoxdur. Məsələn, hər hansı bir şirkət və yaxud özəl studiya animasiya filmi çəkmək istəyirsə, yəni müraciət edəcək bir elə bir ki yer yoxdur. Çünki Mədəniyyət Nazirliyi indiyə kimi bu ancaq dövlət studiyalara dəstək verir. Demək olar ki, yəni o özəl sektor elə bir ki inkişaf eləmir. Və ona görə də ölkəmizdə ildə bir və ya ancaq iki animasiya film çəkilir və bu çox azdır, 10 milyonluq xalq üçün bu çox azdır. Bu əsas problemlərdir və onu həll etmək üçün təhsilə daha böyük diqqət göstərmək lazımdır. İlk növbədə ali təhsil, bakalavr, magistratur, yəni animasiya kafedralar açılmalıdır. Ölkəmizdə beynəlxalq animasiya və kino festivallarının az olması o da böyük problemdir. İndiyə kimi bizdə animasiya festivalı olmayıb və biz də onu 2018-ci ildə yaratmışıq və o bir növ platformadır, harada ki, xarici və yerli peşəkarlar görüşürlər, fikir mübadiləsi olur. Yəni, istər-istəməz o kino və animasiyasının inkişafı üçün təkan verəcək. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. Bununla bərabər, gördüyümüz işlərin davamlı olmasını istəyirsinizsə, bizim patronların sırasına qoşulmağınızı rica edirik. Əkinçinin Patreon icmasının üzvü olaraq, siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər, hazırladığımız materialları hər kəsdən öncə izləmək imkanı əldə edəcəksiniz. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk.